Bak buradan engelleyirim. Polislere ben ne yiyeyim? Deyin. Ben onlara ne yiyeyim? Görün beni ne vaziyete salıyorlar. Ben orada onlara ne yiyemiştim? Ne varmıştım? Это Гюлара Мансурова, которой полицейские пресли в глаза с изоточивым газом. А теперь послушаем, что говорит об этом глава исполнительной власти Гидабекского района Орхан Мурсалов. Kim ki deyir ki, bizim polis bizim vətəndaşımızı döyür, o bizim dövlətimizin xainidir, bizi dövlətimizi sevməyən adamdır. Bizim polis bizim vətəndaşımızı döymür, bizim polis səni məni qoruyur. Atdılar, gəldi, dəydi. А это следы от побоев, которые нам показали, выражая словами Мурсалова, предатели. Gör mən nə görəs, bəhmə mənim de, döşəndə, çırpın. Qoymədi, bunun oğlu düzdür. Döndü bin peynəkularını gibi. Əlləndə bir rezin kimi bir şey var. Onunla par tapar, par tapar. Özə bəhmən əmr eləyir. Qorxma, mənim sizin dalınızda, döşəm. Belə qadına işkəncə verilər idi. Biz onların anasıydıq, başlıydıq. Dünən məni kimi axsaqqal 71 yaşında arvadım gözümə qazı törtü. Bak gör benim gözümün sıfatına. Benim atılası yerime dök. Değil yerine dök atılmasın. Görünmesin. В ходе протеста в селе Суэдлу 20 июня были задержаны. На следующий день жители снова вышли на протест. 72 səhər səhər. Ay sizə qurban olum. Siz birinci gölü qurubsunuz. İkinci gölü qurman bu torpaqda. Biz kəntlinin mal qarası yox. Otluq sahəmiz əldən gedir. Dediğimizi gördük. Bəhman müəllim oradan əmr verdi ki, qışdan tökür, göz yaşardıcı tökdü gözümüzə, yıxdı qəşək yerə, dubinka qoyma. Özə Bəhman müəllim qalxdı, bir söhbət işlətdi. Elə yerinə vurun görünməsin. Bəhman müəllim də dedi ki, qorxmayın, irəli gedin, vurun qazı gözlərinin içinə. Çox da ki, qadındır. Tibbi yardım göstərtmədilər. Polislərin gerdalındaydı tibbi yardım. Tibbi yardım da qoymadılar bəri keçməyə. Dedilər ki, qoy ölsünlər. Mənim oğlum torpağının üstündə dünən yerim gəlibdilər. Burada mənim oğlumu döyüb, dubinka ilə Bəhmən müəllim döyüb, apartı polisə saldı. Dünən saat 12-dən açdı. İndi də orada 20 sutka veribdi, işi də məhkəməyə çəkir. Bu dəqiqə mənlə deyir ki, 20 gündən sonra da 3000 pul istəyir. 3000 pul versən deyə oğlun çıxar. Mənim də oğlumun heç arasında izi qalmayıbdır. Mənim də özümün qolunu bax bu günə qoyubdur. Дубинка бур, бах, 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 пучунеля кует, мен мезуме. Прибывший на место событий глава исполнительной власти района Орхан Мурсалов в разговоре с сельчанами в основном говорил угрозами. Ние бизи, эгин афта ихив, дуэннер, дубинкейнан, дуэннер, тутмусунуз ора, салмусунуз, ама бизим өйде ятан кадынлар, кишлере пар. Бизде арашнит алмейм, ве эмин олун ки, Onu da araştıracağız ki, neye göre 11 il ərzində sual çıxmadı, 2 gün ərzində, bir dəqiqə 2 gün ərzində çıxmadı, onu da hüquq mühafizə orqanları araştıracaq mütləq qaydada. Mən sizə bir də deyirəm ki, sizin səhviniz ondan ibarət oldu ki, siz bu məsələni biz sivil qaydada müzakirə edə bilərdik. Laxalardınız ki, bugünkü kimi, o gölü biz, tikməyə siz razısız yoxsa yox? İndi mən sizə sualım. Siz dövlətin əvəzindən, dövlətin səlahiyyətli qurumlarının əvəzindən qərar verəcək adamlar deyilsiniz. Sizin kəndinizə qaz çəkəndə sizdən soruşmamışıq ki. Sizə kəndinizə yol çəkəndə sizdən soruşmamışıq. Bir dəqiqə, polis neyinir? Polis dayanıb ərazidə. Bütün ay qardaş, polisin ixtiyarı varmı ki, mənim uşağımı dubinka ilə döysün? İxtiyarı varmı? Sənin ixtiyarı, uşağının ixtiyarı var polisə daş atsın? Biz az yaşlı uşaqlarımızı qorumalı döndüyor. Sən nədən qoruyursan, ay ana? Orada atılan o rezin var, heç çıxı çıxar. Bir də uşaqlar var, heç rezin bırakmaz. Sən iş bilirsən, həkimsən sən. Siz buna yığışmışsınız, ona hədə qorxu gəlirsiniz, buna hədə qorxu gəlirsiniz. Dövlət nümayəndəsini, qanuni fəaliyyətini həyata keçirən adama hədə qorxu gəlirsiniz. Kim, bax yenə təkrar edirəm, başta adından eşidin. Ağsaqqal, başta adından eşidin. Kim qanunu pozacaqsa, mən polisimizdən də xahiş edirəm, prokurorumuzdan da xahiş edirəm, qanuni tədbiri görsünlər. Heç kim qanunu pozmasın, heç kim qanunsuz toplaşmasın. Od glavy rayona dostalas' i jurnalistam. Xahiş edirəm, gedin beynəlxalq təşkilatlara xidmət edin. Hardan çörək yiyirsiniz, onlara da xidmət edin. Beynəlxalq təşkilatların Azərbaycana qarşı qərəzli mövqedə duran beynəlxalq təşkilatların halal çörəyini yiyirsiniz. 11 il ərzində nə iş görürsə, yenə də o işi görür. İkinci gör tikilməyəcək. Mən sizə dedim ki, ikinci gör tikiləcək və yaxud tikilməyəcək. Bu insanlarımız dövlətimizlə fəxr eləyir, dövlətimizin də çörəyini yiyir. Elə belə deyil. Əli, sağ ol.
Вернемся к вопросу о водоеме. Компания Anglo-Asian Mining занимается добычей золота на Дедобекском месторождении. Доля Азербайджана в контракте составляет 51%, а доля компании – 49%. 11 лет назад в районе создали первый искусственный водоем для стока отходов от химического очищения во время добычи золотой руды. Həmin göldən tikilən vaxtından bir il sonra mən xəstəliyə tutulmuşam. Analiz götürülüb, məndən kimyəvi maddə çıxıb. Hər səhər saat 11-dən sonra mənim evimin qarşısında motorlarla su püskürdülür havaya göl dolmasın deyin. İndi uca palçıqlayıb, o hadisələr yoxdur. Həmin havanı büzülür. İndi ikinci göl düz evimin qarşısında tikiləcək. Əgər o göl zəhərli deyilsə, o gölün dörd bir yanına niyə setqalayıblar? Setqalamasınlar da, quş ora, mən bu qədər vaxtda, mən kəndimizdə bu qədər quşun cəhcəhini eşitməmişdim. Ona görə ki, quşlar oradan qaçıb, hamısı kəndə dolubdular. Недавно сельчанам сообщили о строительстве второго водоема. Сельский муниципалитет передал несогласие с этим сельских жителей в соответствующие структуры. Biz yazırıq ki, Orxanım, biz yazırıq ki, xalq istəmir orada göl olmasın. Amma bundan sonra necə olacaq? Süni gölü yaradacaq. 20 июня жители села Сойдлу узнали о начале строительства второго водоема. А на этих кадрах, которые стали самой обсуждаемой темой в Азербайджане, запечатлено то, что происходило после протеста сельских жителей. Ордан бер göl olacaq. Evə bax, ev də orada. O gölün evi olar mı? Olmaz. Bax, o dura kimi göl. Evimiz orada. Dörd tane uşaq var. Malımız, qoyunumuz burada. Harda göl olsa, örüş sahəmiz olmaz. Hardan olacaq? Olmaz. Heç bir təməl heç nə qoyulmayıb. Siz hardan bildiniz ki, burada göl olur? Gəlmişdilər. Gəldilər, əhali cəhamat qovdu. Qoymadı. Bura texnikalar gəlib şirkət tərəfindən. Vətəndaşlarımız gəlib, sakinlərimiz gəlib qoymayıblar. Deyiblər ki, bura bizimdir, bizi alacaq, bizim qarşımıza ala bilməyəsiniz, bizə güc eləyə bilməzsiniz. Bizim bu şirkətinin tullandığı o zəhər gölünü biz burdan açacağıq. Sanki o bir gölümüz dolubdur, burdan açacağıq. Bu dağlar kim belə ətəyi var, belə. Görürsünüz, orada təsərrüfat da var, əkin var. Sanki buralar belə hamısı, bax deyib bura, bu qoyunların yanına kimi hamısı siyanətinə dolacaqdır. Bax, bura gələcəkdə qalmayacaq. İkinci gölə də 55 hektar yer veriblər ki, ikinci göl qurulmalıdır. Bu 55 hektar yer verilənə sonra bizim bir damla örüş torpağımız yoxdur. Biz kəndlidə baxırsanız bizim geyimimizə, vidimizə, fasonumuza aş, çörək tapmaz, kasıb bir ailəyik. Mal qara ilə dolanan bir millətik. Biz bu boyda vaxtda, biz bu mal qarayı içəridə saxlamağa imkanımız varmı? Сельчане также говорят о серьезной угрозе для их жизни и экологии первого водоема. Сейчас любую проблему со здоровьем они связывают с цианидом. Cianitin havasından allergiya verib. Neynəcək? Hökumətiniz sağ olsun, Həkim dedi ki, havadandır. Deyə heç bir şeyləri yoxdur bu uşaqların. Ciyarları zadı təmizdir. Ancaq havadan deyə allergiya verir. O O deyir ki, bura yararsız idi. Əgər yararsız yerdirsə, o qoyunlar niyə otlayır orada? Yararsızdırsa, orada otlaq yoxsa, bu qoyunlar nədən otlayır? Bir də görürsən, qoyunlarda elə bir xəstəli var, baytarlıq tapır, deyir, belə bir xəstəli birinci səfərdir, rast gəlmişəm. Никакого расследования, чтобы подтвердить либо опровергнуть эти утверждения жителей, не проводилось. Но глава исполнительной власти Орхан Мурсалов пообещал им, что этим вопросом займутся специалисты Министерства экологии и природных ресурсов. Дövlət tərəfindən Ali Başkomandamız tərəfindən tapşırıq verildi. Bu məsələ araşdırılacaq. Mən sizə söz verirəm. Bu tapşırıqdır. Bununla bağlı mütəxəssislər gələcək. Əraziyə baxış keçirəcək. Araşdırmalar aparacaq. Təhlillər eləyəcəklər. Və bu təhlillərin nəticəsi mütləq qaydada hər birinizə izah olunacaqdır. В кабинете министров также сообщили, что создана комиссия по расследованию ситуации в селе Сойдлу. Комиссия проведет мониторинг на участке с отходами, но в ней не представлены независимые эксперты. Все они являются госслужащими. Жители села также требуют освобождения всех арестованных и наказания для применивших в их отношении насилие полицейских. Bizim cavanları salıblar ora. 15 tutka veriblər, 20 tutka veriblər. Bir qırıq qavağa çıxıb başdan şanlarımızı yığıb aparırlar. Cərimə kəsirlər, təhqir eləyirlər.
Mənim taftanan haqqımı mən o günə salan. Polisin cezası verilsin. Bəyman müəllimin cezası verilsin. İkinci göl qurulmasın. O bir gölündə üstü basırılsın. Cavanlarımız bıraxılsın. Az bizi taftasınlar.